Uzun ince bir yoldayım. Gidiyorum gündüz gece. Bilmiyorum ne haldeyim. Geliyorum gündüz gece. Gündüz gece. Gündüz gece. Gündüz gece. Tacik mütefekkirlerinden birinin çok maraqlı bir fikri var. Elə tam bizim verişimizin məramını əks etdirir. Söylüyor ki, neyi bilmirsənsə yelən ona, öyrənmək ar deyil insan oğluna. Bizdə isə bu mənada kifayət qədər populyar olan bir ifadə var. Bilməmək eyib deyil, amma öyrənməmək eyibdir. Elə bugün də öyrənmək üçün yenə də yola çıxmışıq. Sadəcə olaraq hava bir qədər yağmurlu olduğundan əziz tamaşaçılar, elə sizinlə biz avtomobilin içindəcə salamlaşırıq. Təbii ki, öyrənmək üçün heç bir əngəl yenə də tanımırıq. Amma bugün əsas məsələlərdən biri də öyrənməyə gələcək iştirakçımız və nədən öyrənəcəyik, bax budur. Elə iştirakçımız paytaxta gəlib çatana qədər gəlin onun kimliyini öyrənək və artıq o zaman siz biləcəksiniz ki, biz bugün nədən öyrənəcəyik. Tanış olun, bugün öyrənmək üçün gələcək iştirakçımız Kərimova Lalə. 2000-ci il yanvarın 9-u Qazaxıstanın Qaraqanda şəhərində dünyaya göz açıb. Orta məktəbə də elə həmin şəhərdə gedib, əslən Şək şəhərindəndir. Artıq 5 ildir ki, Şək şəhərində yaşayır. Lalə Gil ailədə 4 nəfərdir. 85 yaşlı İbrahim babaları da onlarla birgə yaşayır. 13 yaşlı İslam adında bir qardaşı var. Lalə hələ uşaq yaşlarından rəssamlığa böyük maraq göstərib. Hələ Qazaxıstanda yaşadığı zaman, 4 yaşında olarkən Qaraqanda şəhərində yerləşən rəssamlıq məktəbinə getməyə başlayıb. 9 yaşına qədər həmin məktəbdə rəssamlıq üzrə təhsil alıb. Daha sonra Şəkiyə köçmələri ilə əlaqədar rəssamlıq üzrə təhsilini də Şəki şəhərində yerləşən Uşaq İncəsənət Məktəbində davam etdirib. O maraqlı rəsimlər, geyim eskizləri çəkir, eləcə də müxtəlif aksesuarlar hazırlayır. Qardaşı İslam demək olar ki, onun əl işlərinin ilk izləyicisidir. Lalənin rəsimlərinin əsas mövzusunu müxtəlif geyim üslubları, mənzərə, müxtəlif kompozisiyalar və əsasən abstrakt yönümlü işlər təşkil edir. Deyir ki, onun ilk modelləri ailə üzvləri və yaxın qohumlarıdır. O öz moda fantaziyalarını da elə ilk onların geyimlərində tətbiq edir. Lalə modelyer və interyer dizayn üzrə gələcəkdə də bu fəaliyyətini davam etdirməyə arzusundadır. Payız fəsli öz şıltaq havası ilə qarşıladı iştirakçımızı paytaxtda. Elə ona görə də onunla birbaşa çəkiliş məkanına gəldik. Lalə biraz yol yorğunu olsa da, bu görüşə çox həvəsli olduğunu söylədi. Zövqlü izləyicilər və zövqü izləyənlər, diqqətiniz bizdə olsun. Bugün bax, əsas hadisələr bu məkanda cərəyan eləyəcək. Bizim çox dəyərli modelyer, dizaynerimiz, eyni zamanda sənətşünaslıq üzrə fəlsəfə doktoru. Siz onu özündən daha çox libasları ilə yaxşı tanıyırsınız. Günarə Xəlilova. Günar xanım, xoş gördük sizi. Bizi qəbul etdiyiniz üçün və bu çəkilişə vaxt ayırdığınız üçün biz sizə təşəkkür edirik. Xoş gördük sizləri, xoş gəlmişsiniz. Çox məmnuniyyətlə
Ve çok böyle sevinçliyle sizi kabul edirəm. Ve elbette ki verilişinize çok maraqlı formatta olan bir verilişdi ve buna uğurlar arzulayıram size her zaman. Teşekkür ederim. Ve sizi bir daha bugünkü iştirakçımızla tanış edirəm. Gördüğünüz kimi artık ona bakanda belə onun maraqları özünü əks etdirir. Yani hansı sahaya maraq gösterdiğini nümayiş etdirir. Baxışıyla, duruşuyla, giyimiyle ve az da olsa aksesuarlarıyla bu özünü ispatlayır. Lale bizim iştirakçımızdır. Lale Şəki şəhərindən paytaxta bugün gəlib ki, o bu sahədə öz təcrübələrini daha da artırsın və sizdən öyrənsin. Çox bəyəndim səni, çox zövqlü bir xanımsan. İlk təəssürat önəmlidir. Güzel, hə, çox önəmlidir və inandırım ki, hələ ilk təəssürat və artıq iki kəlmədə danışdığı zaman mənə bir çox şeylər bəlli oldu. Yəni, çox bəyəndim səni. Bundan sonra isə fikriniz, reaksiyanız onun haqqında necə olacaq, işin geçişatı göstərəcək. Amma bütün sahələrdə, bütün çəkilişlərdə bunu xüsusilə vurğuluyurlar bizim öyrədənlər ki, İlk tanışlıqda, ilk görüşmədə alınan enerji, o çox bir vacib məsələdir. Artıq bizim öyrənən və öyrədən tərəf yaxşı anlaşdısa, demək ki, biz çəkilişə rahatlıqla başlaya bilərik və siz də rahatlıqla bu verilişi izləyə bilərsiniz. Bugün artıq söhbət məlumdur. Nədən bəhs eləyəcək? Bugün rənglər bir daha verilişimizdə özünü əksləyəcək və modaya həvəs göstərənlər, modanı izləyənlər və bu sahədə biliklərini daha da inkişaf etdirmək istəyənlər, ekrana yaxın olun. Lale, səni tanımaq istəyərdim. Necə oldu ki, sən bax bu sənətə meyil elədin? Necə oldu ki, ümumiyyətlə, ilk addımlarında nə səni maraqlandırdı bu işə, bu rəssamlığa? Necə oldu ki, bax istədin ki, bu işləri, rəsimləri çəkmək? Necə maraqlandın bu işlə? Mən Qazaxıstanda 4 yaşımdan da rəsim məktəbinə gedirəm. Sonra Şəkiyə gəldim, burada məktəb bitirdim. Çox paltar həvəskarıyam. Belə onun görə sırf model yerdə seçdim. Yəni, zövqlə geyinməyi sevmisən uşaqlıqdan. Bu sənin o çox önəmlidir. Çünki artıq uşaqlıqdan zövq formalaşır bilirik ki. Və yəqin ki, burada ata-ananın da rolu olub. Onları da hər zaman zövqlü görmüsən. Çünki burada mütləqdir ki, sənin müşahidəçiliyin çox yaxşı olsun ki, sən ətrafda pislə yaxşını, əyri ilə düzü seçə biləsən və bu zaman əlbəttə ki, əgər bu uşaqlıqdan səndə formalaşırsa, sən zövq sahibi olursan. Mənə maraqlıdır, sən heç belə praktikada bax, nəsə eləmirsənmi öz doğmalarına, özünəmi, gəlinciyin ola bilər, yəni nə isə hazırlamısam öz əllərində? Bəli, bəli, məsələn, evdə valideynlərim, qardaşımdır, bacılarımdır, anamdır, atamdır. Məsələn, baxılır, harası gedirlər, soruşur, bəs belə yaxşıdır, bəli, seçirəm budur, düzüb qoşur eləyirəm ki, bəs bunu yox, başqa bir şey. Təbii ki, də. Və ya nəsə bir bəzək əşyası hazırlamısan mı əlinlə ki, məsələn, mama bunu tax, ya... Bəli, bəli, təbii ki, də var belə, məsələn, qolbaq, dönədiyi, üzü... İlk işin nə olub, mənə maraqlıdır. Bu qolbaqlardır, ən çox, bəli, mıncıqlarına. Çünki çox zaman, bəli, mıncıqlara daha maraq başlayır, sonra yavaş-yavaş digər geyim formalarına maraqlıdır, əlbəttə ki. İstəyərdim sənin əl işlərinə bir baxım, eskizlərin varsa onlara baxım, nə ilə eskizləri işləyirsən, maraqlıdır mənim üçün. Sən profesional şəkildə rəssamla məşğul olursan, yoxsa bu sənin özün, yəni sənə hələ kənardan heç bir kömək və ya müəllimin olmayıb. Onun üçün əlbəttə ki, yaxşıdır bu sənin hələ özünün gördüyün dünyadır və hələ bir dərs keçmədən, profesionaldan bilgilər almadan mənə elə gəlir ki, Əvvəla, nə xoşuma gəldi rəng duyumun. Çox önəmlidir. Rəssamlıqda rəng duyumu çox önəmlidir. Biraz tərzində həm əslində tam ziyafət deməzdim, ziyafət qeymlər də var. Mən deyərdim ki, hər tərəfli düşünürsən. Çünki biraz ekstravagant, asimetrik, kokteyl, bax, məsələn, bir-bir gəldikcə
Sən bu kokteyl geyim nümunəsidir ki, bunu parçasına görə gündəlik geyim kimi də istifadə etmək olar. Bax, bu həmçinin özü də kokteyl geyimdir, həm də əlbəttə ki, ziyafət geyimi kimi də istifadə eləmək olar. Məncə, hər xanım uzun sevməyə bilər də, məsəl üçün. Bu daha biraz iş üslubuna yaxın, bu daha çox günlük spor geyim nümunəsidir. Ha, inşallah sən professional şəkildə bu məşğul olduğun zaman artıq proporsiyaları düzgün tutmağı, kampanovkanı, yəni siluetin mərkəzdə olması və ya onun çiyninin omboya uyğun. Bu xırda çox incə məqamlardır ki, bunları sənə, məsələn, bəzi eskizlərdə baxıram ki, hər şey normadadır. Bəzi eskizlərdə görürəm ki, çiyin daha iri çəkmirsən. Yəni ki, o sənin o ilhamın gəlməyinə bağlı olan hallardır. Çünki əslində maraqlı ideyalarım var. Həqiqətən maraqlı ideyalarım var. İstəyərdim ki, sən bu işi professional şəkildə davam elətdirəsən. Çünki yaxşı olar. Artıq mütəxəssislə işlədiyin zaman səni yönləndirəcək. İlk növbədə əlbəttə ki, rəssamla, professional bir rəssamla məşğul olmalısan. Sonra praktika çox önəmlidir. Hansısa ürəyin istədiyin, əlbəttə ki, modelyerin yanında praktika keçməlisən. Çünki rəssam kimi, məsələn, çox önəmlidir ki, çəkdiyin eskizdə onu necə hazırlamağı biləsən. Geyim, məsələn, çox rəssamlarda bu var. Bitirir, təhsili var. Diplomu var, amma çəkdiyi geyimin necə texnika kəsimini və o necə hazırlanacaq. Dizaynerin əsas məqamı bax budur. Yəni, geyim çəkmək yox, nəyəsə xoş görüb bilmək ki, bu geyim necə hazırlanacaq. Çünki onu sən dərziyə başa salmağı bacarmalısan, o olmasa çox çətin olur yəni işləmək. Məsələn, burada görsən, çiyinlər çox iri verilir. Bu məqam. Bir də boyunla bədən ölçüsünün hər zaman uzunluq. Yəni, məsələn, çox önəmlidir ki, gördüyün insan formasını və ya haradasın eskizi görürsən, onu düzgün şəkildə. Məsələn, elementar necə başlanır rəssamda? Bir güldanın rəsmini çəkdiyimizdə məktəbdə hamımız rəsim dərsləri keçmişik. Bir çaşqanın, bir güldanın, bir dipçəyin necə xətlər qoyulur, boğaz endiyisi. Ona uyğun da işlənilir. Yəni, bu da onun kimidir. Yəni, xüsusi bir məqamlar var ki, orada onu nəzər yetirmək lazımdır. Bəyəndim. İnandırım ki, çox xoş. Tamam, başqa bir gözləntim başqa idi həqiqətən. Amma elə bildim ki, məsələn, heç deməzdim ki, regiondan gəldi. Düzdür, bugün regionlarımızda maşallah hər kəs artıq özünə çox yaxşı fikir verir və hər şey qaydasındadır. Sadəcə tamamilə gözləmədiyim bir insanla rastlaşdım və çox xoşuma gəldi. Çox bəyəndim Laləni. Bax, gəlirik, biz keçirik bu otağımıza, bayaq söylədiyim otağa ki, harada ki, bizim burada işlərimiz gedir. Məsələn, necə geyimi birinci başlayırıq. Əvvəl əlbəttə ki, parça seçilir, parçaya görə və yaxud da eskiz ola bilər və ya parça. Məsələn, parçaya görə də eskiz hazırlana bilər. Çünki hər parçanın öz xarakteri var, özünün geyim forması var ki, o parçadan məsələn, hər geyim hazırlana bilməz. Və ya da eskiz hazır eskizə uyğun seçilir ki, bura hansı parçalar nəzərdə tutulub və hansı geyimə nə lazımdır. O zaman iş başlanır, bax, bizim bu etapdan sonra stoldan, yəni parça burada kəsilir, ölçülərə uyğun, görürsən, bax, belə lekallar var ki, burada standart bədən ölçüsüdür, məsələn, və bu böyüdülüb kiçildilə bilir hər ölçüyə uyğun. Məsələn, işlədiyin hər ölçüyə uyğun bunu biraz artırmaqla və azaltmaqla, yəni bir çox ölçülərdə, bax, belə lekallar hazırlanır. Məsələn, bu şalvardır hal-hazırda, şalvar lekalıdır və indi onun kəsim prosesi gedirdi. Yarı tərəfdə, hər tərəfdə bir iş gedir. Bir tərəfdə milli geyim kolleksiyanın işi gedir, digər tərəfdə ziyafət geyim kolleksiyanın işi gedə bilər. Yəni, hər tərəfdə. Bu isə, məsələn, stilizə olunmuş geyimlər kolleksiyam, inşallah onun üzərində iş gedir ki, bunlar onların aksesuarlarıdır. Bax, bu əllə hazırlanır, bu qaşlar hamısı tək-tək əllə düzülür.
Və qarşıda gördüyün də var oradakı xalça ornamentlərimizdən mən istifadə etməyi sevirəm. Çünki mən düşünürəm ki, bax bunu sən də özünə ilk necə deyirlər bayraq götür. Bax belə bir şey ki, mən milli ornamentlərimizi işləməyi sevirəm. Hətta müasir geyim üzərində də ola bilər o, klassik geyimdə də ola bilər o. Sırf milli, stilizə olunmuş milli. Yəni bir butadan bəzən tutub dayanıblar. Tək buta deyil axı. Nə qədər xalça ornamentlərimiz var, nə qədər bizim abidələrimizin üzərində gizli, hələ sözünü tam bilmədiyimiz, mənasını, dərinliyini bilmədiyimiz işarələr, naxışlar var. Nə qədər xalçaların özündə bu var ki, danışır xalça sənə, nə qədər bizim tək buta deyil, islimimiz var, biçəyimiz var, spralımız var, bunlar hamısı işlənməlidir. Bugün bunu çox təbliğ etmək lazımdır ki, bizə aid olan musiqini belə, aləti belə, ornamenti belə uğurlayan bilirik ki, insanlar var. Və ona görə də, bax, hər zaman iş üslubunu bu cür, bunu nəzərində al. Çox xoşuma gəldi, əl işləri çox xoşuma gəldi, onun rəsimlərindəki o həyata münasibət xoşuma gəldi və düşünürəm ki, inşallah əgər üstünə düşsə və bu istəyi və arzusu davamlı qalsa çox gözəl bir bizi gələcəkdə dizayner, rəssam və ya rəssam olsun, fərq etməz. Bizi bax belə bir gözəl bir sənətkar ola bilər Lalədən Allah qoysa. Əlbəttə ki, bizim işin başında parça dayanır və bu parçaları necə əldə etmək olar? Ümumiyyətlə, çalışmaq lazımdır ki, təbii parçalarla işləmək. Bu şifonlar ola bilər, təbii, pambıq ola bilər, ipək ola bilər. Ümumiyyətlə, fərqli yun ola bilər və parça seçimində mən biraz, ümumiyyətlə, yaxşı parça seçimi var. Çünki parça seçimində gərək düşünəsən ki, bu parça əzilməsin oturan kimi, bu parça... Yəni, şahlığını, şuxluğunu itirməsin. Rəngini bunu istifadə edən insan bunu necə yuyacaqsa, bu xarab olmasın, rəngi solmasın. Bunlar çox önəmli məqamlardır. Və yenə də əlbəttə ki, parçaları demək olar ki, öz eskizlərim, öz istədiyim formada sifariş edirəm. Əlbəttə ki, bunu xarici ölkələrdə edirik. Və orada həm əl işləməsi olur, baxmayaraq ki, burada bizim özümüzdə hər bir əl işini, muncuq işi də, daş işi də, hər bir iş gedir. Sadəcə bəzən, bəzi ideyalara uyğun naxışların özü heç muncuq daş olmasın, amma parçanın üzərində verilən o naxışlar var ki, mənim istədiyimə görə, hazırlanan ideyalarıma görə, eskizlərə görə biz bunu sifariş edirik. Bəzən də hazır olur, belə də olur ki, tanınmış markaların da parçaları olur ki, bu parçalardan da istifadə edirik və bu da çox önəmlidir. Əsas parçanın keyfiyyətinə fikir vermək, vurğulamaq. Məsəl üçün, bax, mən sənə nə göstərəcəm? Bu da özəl sifariş olunub, təmiz paşmin və kaşmirdən. Bax, görsən, üzərində belə bir təbii bir parçadır. Bu parçadan inşallah hələ yox, amma bu yaxınlarda bunu artıq bir geyim üzərində görəcəyik və bu geyim stilizə olunmuş kolleksiyada istifadə olunacaq. Amma görürsən, incədir. Bunun incəliyi üçün bu bir başqa texnikada var ki, bunu daha qalın laşdırırıq ki, bu geyimdə bu qədər incə tez dağıla bilər. Çünki hər parçanın öz xüsusiyyəti var o parçaya. Oturdun, tikişdən parçalana bilər. Ona görə biz bunu biraz tərbiyələndiririk. O gözəlliyini, yumuşaqlığını itirməmə şərti ilə bunu işləyirik. Ondan sonra bundan geyim başlayır hazırlanmağa və maraqlı bir inşallah geyim olacaq. Dostum, daha daşlı parçadır. Daha daşlı parçadır ki, bu da təbii parçadır. Və üzərindəki İşləmə artıq bu sifariş olunmuş hazır bir işdir ki, bu paltarın ön hissəsidir. Görürsən necə gözəl rənglərin bir-birinə uyumu və yenə də düz paltar. Yəni, bir çox formada bunu istifadə etmək olar. Yəni, bu artıq necə deyərlər, ya mənim düşüncəmə görə kolleksiya hazırlanırsa ona görə, yəni uzun geyimdə ola bilər, qısa geyimdə ola bilər, istifadə etmək olar, çox təmtaraqlı geyimdə etmək olar və ya istəyən bir insanın zövqünə uyğun. Çünki hər zaman işlədiyin insanların gələcəkdə, məsəl üçün, zövqünü bilməlisən, onunla
İlk bizim işdə psixoloq olmaq lazımdır. Çünki insanlarla artıq danışdığın, təmasda olduğun zaman onun nə düşündüyünü, nə istədiyini, fikirlərini almalısan. Amma tam onun istədiyini etməyəcəksən. Çünki o, profesionala müraciət edir. Və profesional qarşısındakı insanı görmək istədiyi kimi zövqlü, qəşəng, tərzdə, düzgün şəkildə onun təqdim etməlidir öz işini. İndi biz yaxınlaşmışıq o tərəfə ki, artıq burada hazır geyimlərimiz var. Yəni, kolleksiyaya hazırlanan geyimlər, həm kişi geyimləri var orada, milli geyimlər, həm stilizə olunmuş kişi geyimləri var. Burada da milli geyimlərimiz var. Yəni, bu fərqli-fərqli əlbəttə ki, geyimlərdir. Hər formada var, həm burada da stilizə olunmuş və sırf milli geyimlərimiz var ki, və bu belə davam edir. Qədər. Dan o tərəfə və orada bugünlərdə hazırlanan işlərin geyimləri var, formaları var və burada bizim geyimlərimiz var. Burada həm ziyafət, əlbəttə ki, yenə də milli geyimlər var. Yəni, geyimlər çoxdur, əlbəttə ki, moda evində başqa çırda ola bilməz. Bu mənim son kolleksiyamdır, birinci Avropa oyunlarına həsr etdiyim kolleksiyamda milli geyimlərdir. Və orada da ziyafət geyimləri var ki, hər biri belə burada görsənmələr, məsəl üçün, yəni, kömək eləyərdənlər geyimlərdən birini, məsələ, bu geyimi çişirdik, çox çətindir, ağırdır iş prosesi var idi o geyimin. Ümumiyyətlə, ağır geyimdir. Ətək hissədə, yenə də bir axsadaladığım ornamentlər var burada. Yəni, tək buta yox, bax, biçəklər, isimlər görsən ki, bu ornamentlər, bunlar hər biri əl işidir. Qaşların tam əl işi hazırlanmasıdır. Və bax, kürəyinə də baxsam, burada da maraqlıdır, paltarım. Və bu, podiumda çox gözəl görsənir. Burada da əl işləmələridir. Baxsan, bu daha ciddi, həm də ziyafət geyimidir. Bu, istənilən zaman varaqit buradan götürülüb, belə də istifadə olunur, belə də istifadə olunur. Və arxasında fikir verir, həmən bu zolağın davam eləməyi çox maraqlıdır. Mənim çox sevdiyim geyimlərdəndir. İndi keçirik, gəldik bu otağa. Bu otaqda görürsən ki, bizim daha bir iş otağımızdır ki, burada o kəsilən geyimlərin hazırlanması prosesi gedir. Ümerkaya hazırlanması və burada görürsən, bax, belə bir bizim şqafımız var ki, onun içində lazım olan, hər an bizə lazım ola biləcək. Yəni, çox zaman bilmirsən, axı sənə iş prosesində bir də qaçıb onu axtarmayasan deyə, məcburən onlar alınır, bəzi şeylər hazır şəkildə qoyulur ki, artıq iş prosesində əlimin altında olsun olar. Bax, belə bir yığılıb, lazım olduqca istifadə olunur. Bax, bu həmən o stilizə olmuş kolleksiyanın da bir hissəsidir ki, bax, bu geyim hazırlanır, o da bir geyimdir. Demək olar ki, artıq hazır ya yaxınlaşaq. Görsən, artıq haradasa biraz tam hazır olmasa da bunun da bəzək işləri var. Geyim tam biraz hazır olanda artıq orada bəzək işləri getməyə başlayır və belə də yaranır. Yəni, bir insan yaranması kimi geyimin yaranması da bir uzun bir biraz proses tələb edir. Çünki görüşümüzün sonunda, yekunumda mən istəyərəm ki, düzdür, bu geyim tam sənin əlinə olmayacaq. Çünki sən çox balacasan hələ. Amma bu geyimi sənin üzərinə geyindirib, səni bir belə xanım obrazında göstərmək, daha fərqli bir, hətta bir prenses deyim də, belə şahsadə obrazında səni göstərmək istəyərdim tamaşaçılara. Thank you.
gün səni günümüzün sonunda elə bil ki, istədim ki, bir fərqli bir obrazda tamaşaçılara təqdim edeyim. Baxmayaraq ki, biraz giyim sənə böyükdür, amma çox məncə yaraşdı sənə, sənin obrazı yaraşdı. Çünki sənin elə bir obrazın var ki, həm idman üslubu, həm kokteyl üslub, həm ziyafət giyim üslubu sənə çox yaraşacaq. Yəni, gözəl qızsan və sənə gələcək işlərində əlbəttə ki, uğurlar arz edirəm. Sağ olun, mən də təşəkkür edirmək istəyirəm hər şey üçün. Bugün çox şey öyrəndim, çox sağ olun. Təşəkkür edirəm. Dəyməz canım mənim. Bax, bunun üçün biz ikimiz də bir yerdə bu proqramın rəhbərinə, aparıcısına, yaradıcı heyətinə öyrənirik. Çox gözəl bir ad seçilib verilişə. Hər birinizə təşəkkür edirik. Çünki bu həqiqətən çox vacib bir məsələdir. İnsanlara nəyisə öyrətmək, nəyisə təbliğ etmək çox gözəldir və sizə uğurlar arzu edirəm. Uzun ömürlü olsun verilişiniz. Sağ olun. Mən Lalə kimi gənclərlə tez-tez rastlaşmaq istəyirəm. İnanın ki, artıq əlində diplomu olan tələbələri bilirəm, görürəm, yaxınlaşırlar və onların heç elementar rəng duyumlarını görmədiyimdə çox təəssüf edirəm, çox pis oluram. Amma bugün Lalənin heç bir təhsil almadığı halda özünün təbiətə, ətrafa, rənglərə bu münasibəti, iç dünyasını görməyimə çox şad oldum, çox sevindim və belə gənclərə əlbəttə ki, dəstək olmağı her birimizin